Hər vaxtınız xeyir kanalımın üzvləri və qonaqlarımız. Bugün üzüm haqqında danışacağım. Üzüm şirin, ləzzətli, gözəl. Azərbaycanımızın hər bir ocağında bitir, hər bir torpağında bitir. İndi üzümdən çox şey hazırlayırlar. Mürəbbə hazırlayırlar, sirkə hazırlayırlar, doşab hazırlayırlar. Biz isə abqora hazırlayacağıq. Abqora nədir? Ümumiyyətlə, qora nədir? Bax, gördüyünüz bu üzümlər dəymiş üzümdür. Dəymiş üzümü hamımız tanıyırıq, bilirik. Ağı olur, qarası olur, çəhrayısı olur, sarısı olur. Bu isə qoradır. Qora, yəni kal üzüm, dəyməmiş üzüm. Abqoranı, bilmirəm, rayonlarda necə, Bakı bağlarında çox hazırlayardılar əvvəllər. İndi bazardan alırıq, əgər kimin bağı varsa, kimin balkonunda kölgəyə görə üzüm qalxıb varsa, amma üzümü xırdadırsa, bəyənmirsə, ondan abqora hazırlaya bilər. Və mən istəyirəm sizə bir balaca danışım bu haqda. Üzümləri yığdıq, yaxaladıq və dənələdik. Dənələyəndən sonra bunu əzmək lazımdır. Qədimdə bunu necə əzirdilər? Tökürdülər kisələrin içinə, yataslara, yevedirələrə və əzirdilər. Kimi daşla, kimi uşaqlar çıxardırdı kisənin üstünə əyaqla, neysə, kimin axuru vardı, axurda əzirdi, suyunu süzürdü və doldururdu bunu balonlara, bankalara. İndi isə şükür Allaha şirə çəkən maşınlarımız var. Dənələri ora ata bilərsiniz və 5 dəqiqənin içində lap 10 kilo üzümün şirəsini çıxarda bilərsiniz. Şirəni çıxartdıq. İndi nə etməliyik? Baxın, şirə çəkən maşından çıxan şirə bu rəngdə olacaq. Və üstündə çoxlu-çoxlu köpüy olacaq. O köpüyü biz başqa şirələri çəkəndə də görürük. Qoyursuz qalsın. Daha sonra bir, hardasa bir iki saatdan sonra onu süzürsüz türbənddən, tökürsüz bankalar. Bunun isə əllə əzilmiş qoranın suyudur. Görürsüz, onun rəngi tamam başqadır. Qoranın tərkibində dəmir çoxdur və bu dəmir paltarınıza sıçrayanda bu su daha doğrusu o paltardan o ləkəni yuva bilməyəcəksiniz. Yenə də onu da süzürük, tökürük balonlara və balonlarımızı qoyuruq gün görən yerə. 40 gün bu balonlar günün altında qalır. Qora bişir, qoranın suyu daha doğrusu bişir. Gördüyünüz kimi balonun dibində çöküntü var. 4-5 qat türbəndi salırıq, onu süzürük, belə bir şəffaf hala gətiririk. Lakin bu hələ son deyil. Qora suyu nə qədər qalsa, hava ilə təmas etsə, o tüntləşəcək, hətta o qədər turşulaşacaq ki, acı olacaq. Ona görə bir müddət keçəndən sonra görürsünüz ki, o bir azacıq bulanır, rəngi də tüntləşir. Bunları butulkalara dökmək lazımdır. Hansı butulkalara? Nə badə plastik butulkalara siz qora suyu tökəsiniz və ya sirkə tökəsiniz. Bu düzgün deyil. Zəhərləmə halları ola bilər. Ümumiyyətlə, təmiz su butulkada saxlamaq olar. Amma turş olan məhlulları butulkaya, plastik butulkaları tökmək olmaz. Sizə belə butulkalar lazımdır. Şüşə və ağzı bağlanan. Əgər imkanınız varsa, əlinizə bu cürə dəmir, kip bağlanan dəmirlə butulkalar düşürsə, həmişə onları yuyun, saxlayın. Lazımınız olar. Ora şirələri, şərbətləri töküb saxlaya bilərsiniz. Və qora suyu eləyirsinizsə, elə qora suyunu da burada saxlamaq məsləhətdir. Və ya o daha tünd rəngdə olsa, ondan da yaxşı olar. Bəs qora suyunu tökəndə necə tökürük? Yenə də süzülmüş, təmiz qora suyunu tökürük abqoranı, tökürük butulkanın tam ağzına qədər, lap dağılsın qırağından, daha sonra qapağını bağlayırıq. Və salam, qora suyumuz hazırdır. İndi isə onu mətbəxtə işlədə bilərik. Harada? Xörəklərimizdə, ən çox qormalarda,
nə bilim, kələm də olmasında, yarpağı da olmasında, harada istəsəniz, ürəyiniz harada istəsə. Bir də ki, əgər arıqlamaq istəyirsinizsə, qora suyu sizə burada da kömək eləyə bilər. Bir çay qaşığı qora suyunu armud stəkanda su ilə qarışdırın və için. İstəyirsiniz yeməkdən əvvəl, istəyirsiniz yeməkdən sonra. Fərq etməz. Abşeronda qora suyundan çox qədimlərdən istifadə ediblər. Nəinki ulu babalarımız, ulu nənələrimiz, məsələ onların da ulu babası, ulu nənəsi istifadə edib. Həmişə qora suyu birinci dərman olub və çox, hətta ilan vuranda zəhəri bədəndən çıxartmaq üçün qədimdə qora suyundan istifadə ediblərmiş. Mən bunu hardasa oxumuşdum. İndi isə sizə burada bir balaca bildiklərimdən yazıb qoymuşam. Oxuyarsınız, bəlkə sizə də bir faydası toxunar. Hələlik isə sağ olun, sağlıqla qalın. Yenə də sizi kanalımda gözləyəcəyim. Gələn dəfə də Oşabdan danışmaq istəyirəm. Xudahafiz.